Hamıya salamlar əziz dostlar, mən Viking Sonal Silent Hill oyuna davam edirik. Baxaq görəyə başımıza bu dəfə nələr gələcək. Deməli, inventarimizə baxaq, nə götürmüşük biz? Yox, inventar bu deyil. Zirli sayın. Tapdım. Deməli, biz bu şarı götürdük, bir də bu kartı götürdük. Əssalam. Xəritəni bir də açırıq. Tapdısa mütləq onu saxlayın, heç xərcləməyin də. Açarı geri avtomatik istifadə eləsin, nə var, mən yox. Yaxşı-yaxşı baxaq. Onu tapdıqsa, nəsə var deməli. Nəsə, heç nə yoxdur. Eyni filmdəki kimi deyə.
Biz buradan daxil olduq. Bu əli indi deyir elə. Aha, başlandı. Cheryl! Əlbəttə ki, biz bilmirik hardadır o. Buranı da açaq. Əssalam, indi yuxarı qalxaq. Ətrafınıza da yaxşı baxın. Işıqları 3 dəfə vuranda ölürlər. Canımıza da baxaq. Oo. Canımız az imiş. Qırmızıya çatırsa mütləq istifadə edək. Bəxtimiz varmış da. Biz gətirdik ki, bağlı deyil idi. Oldu, var bir şey, ilişib qaldı. Səsə baxı. Bye.
Yine. Oyun korkulu olmaz ya da bu jumpscare'ler adamı cidden böyle korkudur. Yani bu normal haldı. Любой bir adam sizin kabağınıza büh diye çıksa yani siz de korkarız. Sen ben ne diyeyim. Yürüyor, o tərəf bağlıdır. Bircə bağlı olmasın. Öyle bir kucaklıyor. Eriti adamı çarştırır herhalde. Gerçi Call of Duty'de olduğu kimi bir kompasyon zaten bir şey olardı. Ya da ki Stalker'deki kimi mini harita bir şey. Bu səhnə əslində o spoiler vermək istəmirəm. Amma özünüz görərsiniz nəyin spoilerini vermək istəmirəm. Mala qarşı qapını açaq. Ah, hala da.
seçtik. Səni mənə deyimi. Bilirəm, 1000 dəfə xəritəyə baxıram, o neyniyək? İndi baxın. Yox. Bu bunun üçün deyil. Bura üçündür. Çoxdan oyunu yırdım deyə yadımdan çıxıb onu. Suyu açırıq və salam. Su deməli aşağı apardı onu. Biz bir yolunu tapaq. Aşağı gedik. Xəritəmizə. Deməli.
Bilirəm diqqətsiz oynayıram, amma ki... İndi vəssalam, qapını açdıq. Yolumuzu niyə uzadırıq, he? Getdik bura. Deyəm. Yerə düşən açar axtarıq. Açarı tapdıq. Tezən qalxırıq yuxarı. Yəni ikinci mərtəbəyə. Deyirdim də nəyəsə buraxmışam mən. Film haqqında spoiler vermirəm yenə də. Bunu oxşar səhnə filmdə də var idi. Thank you.
olsa yolumuz onsuz da var. Bir saniye. Ki oranı açdıqsa biz buranı aça bilərik. Yox. Da aşağı. Şey. Hem de bir sis var. Neyse bizi gözlüyor. Aha. Bir saniye, bir saniye. Silahımızı değişek. Niye göre soruşmuyun? Öyle şeyle yüzleşecek ki biz. Yaxınlaşdıq elə bil. Thank you.
Huzuruna bilmirəm. Nəysə, bir dəqiqə. Hayda, yanımda deyil bunu nə tərk eləyirlər. Bilirəm, vaxtınızı alıram, amma ki, neyniyim? Şükür. Şükür ki alındı da. Aha. Bayaqları spoiler vermək istəmədiyim boz. Demek ki kitabı okuyordu ya, de odu.
What was that? Who in the hell was that? Neysə, məndən bu qədər. Sağ olun, salamat qalın. Kanala abunə olun, like atın, davamı gələcək. Özünüzə yaxşı baxın.